Peyğəmbərə alıb, Peyğəmbərə sələvat seçirdik. Allahümmə Dini İslamın qüvvətlənməsi, din düşmənlərinin məhvinə abud olmalarına sələvat seçirdik. Haqqı boynumuzda olan ata, ana, ustad, müəllimlər, bibariz, bədvaris olmayaq, ruhları haqqında sələvat seçirdik. Din uğrunda, vətən uğrunda başda Kərbəla şəhidləri, Seyyid-i Şühəda, İmam Hüseyn əleyhissalam, yar və ənsarı əshabı olmaqla Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş igid, cəsur, qəhrəman şəhidlərimizi səlavatla yad edək. Zəmanə imamı, ağamız imamı zəman əleyhissalamın zuhurunun təcilinə bizlərin o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat seçirik. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Rəbb-i şəhli sadri və yəssir li əmri və əhlül əqdətən min lisani yəfqəhu qovli. Qalil həkim fi muhkəm kitabihil kerim Əudu billahi minəşşəyatanirracim Fərihinə bimə atahumullah min fəzlih və yəstəbşirunə billəzinə ləm yəlhəqu bihim Sadəqəllahu aliyyul azim. Peyğəmbər alıb, Peyğəmbərə sələvat seçirdik. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, böyüklərimə, əzizlərimə, səsimizi eşidən, bizi izləyən, dinləyən hər kəsə. Allahdan diləyək, etdiyimiz duaları, qıldığımız namazları, qəlbimizin dərinliyində olan hacət və mətləblərimizi rəva eləsin. Və Allahdan diləyək, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar eləsin. Xalqımızı, cəmiyyətimizi, millətimizi xüsusilə elə məhcid əhlini bir-birinə mehriban, səmimi qərar versin. Bəli, möhtərəm müsəlmanlar, əziz möminlər, bugün həftə günləri içərisində ən gözəl, ən nurani günlərdən biri məhz cümə günüdür. Bugün o gündür ki, Quran və hədislərə istinad etdikdə sonuncu xilaskarımızın gəliş günüdür. Dünyada, xüsusilə yaxın şərqdə nələrin baş verdiyi media üzərindən, sosial şəbəkələr üzərindən hər kəsə bəllidir. Amma bugün bir gündür ki, o sonuncu xilaskarın gəlişi ilə haqsızlığın aradan gedib haqqın, ədalətsizliyin aradan gedib ədalətin, zülmün, sitəmin, nifaqınsa kökünün kəsilərək yer üzərində sülhün, əmniyyətin bərqərar olacağı gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Amin. Allah əgər ömrümüz vəfa qılıb o günü görə bilməriksə, o günlə öncəki üzərimizə düşəcək işləri və vəzifələri tam, dürüst yerinə yetirən bəndələrdən bizləri qərar versin. Amin. Bugün bildiyimiz kimi həm də bizim Azərbaycan tarixində ən önəmli günlərdən biridir, hər kəsə bəllidir. 18 oktyabr müstəqilliyimizin günüdür və indiki adı ilə desək, müstəqilliyin bərpa günüdür. Allah bizim şəhidlərimizə, qürur mənbəyimiz olan o igidlərimizə, cəsurlarımıza rəhmət eləsin. Bugün həm də elə sözün həqiqi mənasında şəhidlərimizin, igidlərimizin,
o qəhrəmanlarımızın elə anım günləridir və ümumilikdə bugünkü söhbətimizdə elə şəhidliyin sözün həqiqi mənasında bizim bu yaşadığımız dünyada bizə verdiyi töhfələri və şəhidlik qısası sözün həqiqi mənasında bir həyat tərzinin olduğunu izah etməyə çalışacaq. Qur'an-ı Kerim'in mübarək Ali İmran suresinin 170-ci ayəsiyle sözümə başladım. Uca Rəbbimiz buyurur, Fərihinə bimə atahumullah min fəzlih. Şəhidlərə verilən o savab, məqamı onlar görəndə, onlar sevinərlər Allah'ın onlara verdiyi o məqam fəzilətə görə, وَيَسْتَبْشِرُونَ بِالَّذ۪ينَ لَمْ يَلْحَقُوا بِهِمْ və istəyərlər bunu bir müjdə olaraq özlərindən sonra gələnlərə, onlar ki şəhid olmayıb, amma şəhid olub gəlib bu məqamı görəcəklər deyə, bu məqamı onlara müjdə vermək istəyərlər ki, uca Rəbbi onlara necə fəzilətlər, necə məqamlar vermiş. Bu ayət-i şərifənin özündən təbii ki, o şəhidlik özü bir fədakarlıq rəmzidir deyə insan ən əziz canından Rəbbimizin ona verdiyi ən şirin nemət olan canını fəda verdiyinə görə fədakarlığının qarşısında Rəbbimizin ona verdiyi fərihinə bimə atahumullah min fəzli Allahın onlara verdiyi o fəzilətdən onlar sevinərək özlərindən sonra gələnlərə də bunu izah etməyə çalışıblar. Ümumilikdə bu fədakarlıq din uğrunda, vətən uğrunda baş verməklə formalaşır. Biz çox eşitmişik ümumilikdə vətənlə bağlı birdən əgər cavanlı, qocalı, qadınlı, kişili sual verilsə ki, vətən sənin üçün nədir? Belə bir sosial sorğu keçirmiş olsa, vətən sənin üçün nədir? Hərə bir öz düşüncəsini, öz yanaşımını fərqli və ən çoxu da ortaq bir fikri mən elə bilirəm köklənmiş olarıq ki, vətən anadır. Və yaxud da ki, vətən elə mənim anamdır deyə burada həm rəmzi, həm məcazi həqiqi mənalar özünü bu sözün içərisində, ifadənin içərisində ehtiva etmiş. Biz əslində torpaqdan yaranmışıq və torpağa qayıdırıq. Və bütün uğurlarımız bu torpağın üzərində, bu vətənin üzərindədir deyə sanki bu bizə bir qucaq açmış ana simvolu təkidir. Yenə deyirəm, hərə fərqli izah eləyə bilər. Bugün o vətənlə bağlı və fədakarlığın və sonda Rəbbimizin bu fədakarlığa verdiyi dəyər qiymət mövzusunda danışırıq. Demək, vətən İslam baxışı ilə insanın doğulub, böyüyüb, başa çatdığı bir yerə deyərlər. Ümumilikdə Azərbaycan bizim vətənimizdir. Amma sənin öz kəndin, öz şəhərin, öz qəsəbin sənin üçün ümumi anlamda vətəndən çıxarılaraq daha bizim üçün təbii ki, hər bir guşəsi, hər bir torpağı, hər bir yeri əzizdir və müqəddəsdir. Amma vətən anlamı əsl həqiqətdə, məsələn, sən xarici bir ölkədə istər işlə əlaqədar, istər səyahətlə, hər nəyləsə əlaqədar bir müddət qaldırdan sonra sən vətənin üçün, ümumi ölkün üçün darxırsan. Amma bu vətən bu ölkənin içərisində ən daha doğma, sənin o uşaqlıq hisslərin, böyüyüb başa çatdığın yer daha sənin üçün doğmadır. Yəqin ki, bununla hamımız
razılaşırıq. Yəni, məsələn, sən Lerikdənsən, Lənkərandansan, mən Saatlıdan, Naxçıvandan, Qubadan, Qusardan və s. Rayon olaraq da bizim üçün əziz. Amma mənim öz evim, o böyüyüb başa çatdığım, uşaqlıq xatirələrim, hər o həyətin bir küncündə, evində olan xatirələrim mənim üçün daha doğmadı. Hətta bəzən görürsən ki, üstündən illər keçmiş olsa belə, bəziləri onları düşünərək qəhərlənir və göz yaşlarına hakim ola bilmir və başlayır kövrələrək qəlbinin riqqətə gəlməsindən ağlamağa. Demək, ümumilikdə vətən insanın yaşadığı yer, qaldığı yer, böyüyüb başa çatdığı bir məskən. Ora yaşanmış fərq eləməz nə qədər. Adicə baxsaq, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm Məkkədən çıxanda bir neçə sözlər deyib. Halbuki, bəlkə də yaşamaq istəsə, gözəl yer, müqəddəs məkan Məkkə bilirik. Amma zamanında Peyğəmbər salavatullah oranı belə tərk etmiş. İnsan orada Peyğəmbər salavatullahın o müşriklər tərəfindən o baskısı və çətin anlarını yaşayanda Məkkədən çıxıb Mədiniyə üz tutarkən Məkkədən ayrılanda neçə sözlər deyib, bu sözlərdən də biri budur ki, deyir, mən səndə doğulmuşam, səndə böyüyüb başa çatmışam. Əgər bu çətinliklərlə qarşılaşmasaydım, üzləşməsaydım, Məkkə, mən səni tərk etməzdim. Sən mənim doğma diyarımsan, böyüyüb başa çatdığım məkansan, vətənsən. Bir sözlə, hətta ilahi rəhmət, rəhmətən lil aləmin kimi göndərilən Peyğəmbərin belə öz böyüyüb başa çatdığı vətəni ilə bağlı duyğusallığı onun öz ifadələrində, öz sözlərində, o ayrılarkən sözlərində yer almaqdadır. Və Mədiniyə gəldikdə neçə dua etmiş və dualarından biri budur ki, Allahım, Mədinəni mənə sevdir. Allahım, Mədinəni mənə sevdir. Yəni, o bizim dilimizdə belə bir el məsəli var. Deyərlər, gəzməyə, qərib ölkə, ölməyə, vətən yaxşı. Sözün həqiqi mənasında bu yaşlılar daha sözümü dəqiqliyi ilə təsdiqləmiş olar. Ola bilər, gənc nəslin biraz düşüncəsi, biraz sosial təminatla bağlı fikirləri fərqli ola bilər. Amma görürsən, o yaşlı insanlar, tutaq ki, istənilən bir dilbər guşələrimizdən paytaxta işlə əlaqədar və yaxud da ki, övladlar böyüyüb gəlib burada işləyir, daha onlar fiziki baxımdan köməyə, yardıma ehtiyaclı olan yaş dövrlərində oğlun, qızın evinə gəlib burada məskunlaşıb, amma yenə elə ürəyi oradadır. Və hətta yatağa düşəndə vəsiyyət eləyir ki, məni məsələn aparıb atamın yanında dəfn eləyərsiniz, məni anamın yanında dəfn eləyərsiniz. Adicə, Allah bu müstəqilliyimizi daimi əbədi etsin, bu igidlərimizin, cəsurlarımızın, şəhid və qəhrəmanlarımızın o rəşadəti nəticəsində və qalan qazilərimiz var. Təbii ki, onlar da bizim canlı şəhidlərimizdir. Uca Rəbbimiz kimisini şəhid olaraq o zirviyə, kimisini iştirakçı olaraq, kimisini yaralı olaraq, yəni o Rəbbimizin hikmətindən dolayıdır. Ümumilikdə aramızda işğaldan azad olan rayonlarımızın sakinləri var. Bu işğaldan öncə yaşayıb və aramızda hal-hazırda burada olanlar var, xüsusilə Cəbrayıl rayonundan Hacı Orcəm ki, zamanında elə həmin rayonun axundu işləyib və sözüm ondadır ki, mən şahidi oldum, bəlkə sizlər də təsdiqləyirsiniz ki, o ərazilərimiz, o mənfur düşmənlərimiz, vandal ermənilərin o qəsbkarlığından
azad edilib özümüzə qaydandan sonra bəziləri o torpaqlara qədəm qoyduqda oradan torpaq götürüb, amma vətən həsrəti ilə dünyasını dəyişən ata-analarının qəbrinin üstünə o torpaqdan gətirib atırdılar ki, ata ruhun şad olsun, anam ruhun şad olsun ki, siz bu günləri görə bilməsəz də artıq bizim torpaqlarımız azaddır, vətənimiz azaddır. Bunları mən misal çəkməkdə məqsədim, yəni insanın vətənə olan bağlılığını, insanın vətənlə bağlı olan o fitrətindən qaynaqlanan məsələni vurgulama. Necə iman məsələsi fitrət məsələsidir, Tanrıya inan məsələsi fitrət məsələsidir, xilqət məsələsidir, elə vətənə olan sevgi də, vətənə olan məhəbbət də insanın içindən gələn və fitrətindən gələn bir duyğudur. Bunu insandan almaq olmaz. O səbəbdən tarix boyu bu vətənin vətən kimi formalaşmasında, bir ölkənin ölkə kimi formalaşmasında və müstəqilliyini əldə etməsində tarix boyu igidlər, ərənlər, cəsurlar, qəhrəmanlar olub. Və məhz bu müstəqillik bərpası günündə də mən düşündüm ki, elə insanın bu fədakarlığı barəsində danışaq. Qur'an-ı Kerimdə mübarək Tövbə surəsinin 111-ci ayət şərifəsində sonuncu Peyğəmbərimizin vasitəsilə Uca Rəbbimiz belə buyurur. اِنَّ اللّٰهَ اشْتَرَى مِنَ الْمُؤْمِن۪ينَ اَنْفُسَهُمْ وَاَنْوَالَهُمْ Allah ona inananlardan canlarını və mallarını alıb. Yəni, müştəri qismində Allah, satıcı qismindəsə bizik, malımız və canımız. بِأَنَّ لَهُمُ الْجَنَّةِ Deyir, insanlardan mallarını və canlarını alaraq, qarşılığında onlara cənnəti vermiş. Onlar ki, yuqatilunə fi səbilillah fəyaqtulun. Onların içərisində bəziləri Allah yolunda vuruşublar, qarşı tərəfi öldürüblər, qətlə yetiriblər. Bəziləri də olub ki, və yuqtəlun, özləri qətlə yetirib. Yəni, burada, bu savaşda həmi şəhid olan Tanrı qatında yüksək zirvədədir və o fəzilətləri əldə edəcək. Həm də vuruşub sağ qalan. Çünki vuruşan insanlar sağ qalanla şəhid olanın hədəf və amalı eynidir. Hər ikisi eyni hədəf və məqsəd uğrunda savaş apardığı üçün Tanrı qatında hər ikisi ucadır və alidir. Vaadən əleyhi haqqən fit tovrati vəl incil vəl quran Deyir, Uca Rəbbimiz həmi Tövratda, həmi İncildə, həmi Quranda vəd vermiş ki, əgər Allah yolunda vuruşub, canları ilə, malları ilə vuruşarlarsa, orada وَمَنْ اَوْفَا بِعَهْدِهِ مِنَ اللّٰهِ فَاسْتَبْشِرُوا بِبَيْئِكُمُ الَّذِي بَايَعْتُمْ بِهِ وَذَٰلِكَ هُوَ الْفَوْضُ الْعَظِيمُ Kimlər ki, öz əhdlərinə vəfa ediblər, əhdlərinə vəfa edənlərə Uca Rəbbimiz müjdə verər və deyər ki, siz gözəl bir ticarət elədiniz. Ticarətdə bəzisi ziyan eləyər, bəzisi mənfəət gəlir əldə eləyər. Bu sözün həqiqi mənasında Allahla bir ticarət etməkdir. Allah müştəri qismində, biz satıcı qismində, Bizim sərmayəmizsə, bizim ömrümüzdür, əqlimizdir, imanımızdır, büsbütün bədən üzvlərimizdir. Bunlar bizim sərmayəmizdir. Ticarətdə axı bir sərmayə olmalıdır bir iş görmək üçün. Yəni, nəticədə bu ticarətin əldə etmək üçün ya canımızı, ya malımızı veririk və nəticədə ilahi əzabdan biz qurtularaq, Uca Rəbbimizin
o rəhmətinə nail oluruq. Hədislərdə var ki, insanın qiyməti onun etdiyi əməlləri nəticəsində cənnəti qazanmasıdır. Peyğəmbər salavatullah buyurur, Ma min əhədin yədxülül cənnə, bəli, fəyətəmənna ən yaxrıcə minha illa şəhid. Deməli, insan ən ali məqam olan, daxil olmaq istədiyi yer cənnətdir. Və bizə tövsiyə olunub ki, özü cənnətdən ucuz bir şeyə satma. Yəni, satmaq istəsən, özü cənnət qarşılığında sat. Amma yeganə yaranmışlar içərisində və cənnətə daxil olanlar içərisində yeganə şəhiddir ki, Uca Rəbbimiz cənnət əhlinə müraciət eləyəndə ki, Ma min əhədin yədxülül cənnə fəyətəmənnə ən yaxrıcə minha illə əşşəhid. Ora daxil olanlara deyildikdə ki, kim dünyaya qayıtmaq istəyər? Deyir, onların içərisindən yeganə şəhid səslənər ki, əgər mən dünyaya qayıdıb, yenidən şəhid olacamsa, mən təkrar dünyaya qayıtmaq istəyərəm. Amma heç bir ora daxil olan şəhiddən başqa heç bir kəs bu sözü söyləməz. Demək, doğrudan da fədakarlığın Uca Rəbbimiz tərəfindən elə qiyməti, elə cənnətdir. Çalışmalıyıq ki, biz bu yaşadığımız qısa bir dövrümüzdə, zamanımızda biz öz fədakarlığımızı din uğrunda, məzhəb uğrunda, vətən uğrunda fədakarlığımızı qoruyub saxlayaq. Bu dünyanın keçid bir məntəqəsi olduğunu cavan da bilir, qoza da bilir. Amma yaşlı insan həyat təcrübəsinə görə öz doğmalarını və yaxınlarını çox itirdiyinə görə o daha çox bilir ki, bu dünya keçicidir. İnsan gənc olanda, cavan olanda, xüsusilə uşaq vaxtlarında insanların itkisini dərin bir itki bilmir. Çünki əqli və şuuru baxımından o qədər kamilləşməyib, formalaşmayıb, təkmilləşməyib ki, onu dərk edə bilsin. Amma bir az yaşa dolduqdan sonra Allah dünyasını dəyişən atalarımıza rəhmət eləsin, analarımıza rəhmət eləsin. Görürsən, bir dəfə ata dünyasını dəyişir, dünyayla bağlı fikrin dəyişir. Üstündən bir az keçir, ana dünyasını dəyişir. Allah heç bir atanı, ananı övladı ilə imtihana sınağa çəkməsin. Bu sınaqda böyük imtihanlarla qarşılaşan, üzləşən şəhid atalarımız, şəhid analarımız var. Görürsən, övlad etkisi baş verəndə daha dünyanın insana bir dadı duzu qalmır. İmam Hüseyin əleyhissalam ümmətin imamı idi. Behiş zavanlarının ağası. Amma oğlu Əli Əkbər şəhadətə yetişəndə Əl-Afa bədəkə alət dünya ya əxi yəbnə ya bunəyyə ya Əli Əl-Afa bədəkə alət dünya İmamın kəlamıdır ki dedi dünya daha oğlu Məlikdən sonra sənin başına kül ola. Kül ola sənin başına. Yəni insan öz doğmalarını itirdikdə canından bir parçasını itirdikcə o dünyanın fani olduğunu daha da dərindən bilir və əminliklə ona inanır. Ona görə bizim bu şəhidlərimiz bu fədakarlıq baxımından sözün həqiqi mənasında bu xalqa, bu millətə, bu ölkəyə töhfə verən Uca Rəbbimizin xalq və millət arasında olan elə dəyərliləri idi. O səbəbdən hədislərdə varımızdır ki, Kullu həsənatı bəni Adəm
tuhsihel mələikə. Adəm övladının bütün etdiyi yaxşılıqları mələklər sayıb hesab edə bilir. İlla hasenatil mücahidin fe innahum ya'cizuna an ilmi savabiha. Yalnız Allah yolunda vuruşanlar, cihad edənlər, mücahidlərdir ki, onların savabından mələklər acizdir. Uca Rəbbimizin onlara verdiyi savab və fəzilətləri onlar çatdırıb yaza bilmir, hesablaya bilmir. Amma sonda çox sizi yorma niyyətində, məqsədində deyiləm, elə bu ayəti şərifə üzərində ki, başladıq və onunla bir məsələni də vurğulayım ki, fədakarlığın nəticəsində Allah şəhidlərə elə bir məqam verir ki, onlar sevindiklərindən kaş bizdən sonrakılar da biləydilər bu məqamı. Kaş onlar da xəbərdar olaydılar deyə istəyirlər o xəbəri özlərindən sonra gələnlərlə bölüşsünlər, paylaşsınlar. Məsələn, sən bir yerə getmisən, oradakı yaxşı, xoş xəbəri istəyirsən, səndən sonra gələnlərlə bölüşəsən. Bu günləri, məsələn, sən bir dilbər güşələrimizdən bir yerə getmisən, çəkirsən dostluğa, yaxınlığa, göndərirsən, onunla bölüşürsən, paylaşırsan və oradakı xoş abuhavanı, mənzərəni sən özündən sonrakılara bildirirsən. Ayət-i şərifə məhz ona işarət edir ki, şəhidlərə o fədakarlıqları nəticəsində verilən səvabı, məqamı, fəziləti gördükdə onlar istəyirlər o sevincli halları özlərindən sonrakılarla bölüşsünlər və paylaşsınlar. Tarixdə var Cabir ibn Abdullah Ənsari, Mədinədən olan Peyğəmbər salavatullahın sahabələrindən idi. Çox bərəkətli ömür sürmüş. Peyğəmbər salavatullahın salamını İmam Muhammed Baqirə çatdırmış və Ərbəyin ziyarətinin də ilk zəvvarı olmuş. Ətiyi Ufi dövrünün ilə alimlərindən bəzi tarixlərdə qulamı deyərək keçir. Həm Peyğəmbər salavatullahı görüb, həmi qızı Zəhra salamullahı əleyhanı, İmam Əli əleyhissalamı, İmam Həsən, İmam Hüseyn, İmam Zeynül Abidin, İmam Muhammed Baqiri. 7 məsum görüb. 7 məsum görüb. Cabir ibn Abdullah Ənsaridən hədis nəql olunur ki, Təbuk müharibəsindən Peyğəmbər salavatullah qaydarkən belə bir kəlam söyləyir. Rəcəna minəl cihadil əsxər iləl cihadil əkbər. Biz kiçik cihadı başa vurduq, qaldı bizim böyük cihadımız. Səhabə Peyğəmbər salavatullahdan soruşur ki, ya Rasulallah, bizi hansı böyük müharibə, hansı böyük cihad gözləyir? Həzrət buyurur ki, nəfslə edilən cihad ən böyük cihaddır. İmam Əli əleyhissalamın Ğurəlül Hikəmdə belə bir kəlamı var. Əfzəlül cihad mücahədətül mər'i nəfsəhu. İnsanın, kişinin ən böyük cihadı onun nəfsi ilə apardığı cihaddır. O səbəbdən biz nəfsimizlə bizim daxili düşmənimiz olan nəfs ilə biz hər gün, hər an mübarizədəyik. Ya bizi pisliyə vadar eləyir, ya da yaxşı işlərimizi əlimizdən almağa, yaxşı işlərimizi xarab etməyə, o əldə etdiyimiz savabları hədər etməyə çalışan bizim bir daxili düşmənimiz var. Ona görə biz bəzən zahiri düşməndən məsafə saxlayırıq, amma daxili düşmənimizi biz unuduruq.
bizim içimizdə olan bu nəfs qədəri bizi Allahdan uzaqlaşdıracaq və bizi bəzən elə Allahın qəzəbinə tuş gətirəcək səbəb olacaq ikinci bizim bir düşmənimiz yoxdur. Son olaraq bu daxili düşmənimiz bizim nəfsimiz olduğuna dair çox kiçik, amma düşündürücü bir təmsil vurmaq istəyərəm. Hər birimiz Şamı görmüşük. Şamın içərisində bir sap var, ip var. Və Şam özü o ipin ətrafındadır. O sap, ip Şamın tam mərkəzində, tam daxilindədir. Alışqanla, kibritlə biz o sapı, ipi yandırırıq. Və Şam başlayır əriməyə. Burada Şamla kibritin bir söhbətini mi deyim, bir təmsil olduğundan izah etməyə çalışıram. Şam kibriti təksirli bilir. Deyir, sən mənim düşmənimsən. Deyir, nədən? Deyir, mənim yanmağıma sən səbəb oldun. Deyir, sən məndən yox, tam içində, mərkəzində yerləşdiyi sapı özüə düşmən bil. Səni yandıran odur. O yandıqca sən əriyirsən. Yəni, bu qədər incə bir məsələdir nəfs məsələsi. Nəfs o Şamın mərkəzində olan sap təkidir. Onun yanması ilə Şam özü yanır, əriyir. Kənardan ola bilər, o məlun şeytan, o şər, pis insanlar həmin o kibrit misalıdır. Kənardan fütva verə bilər, kənardan sənə söz deyə bilər, amma sonda onu edən sən özünsən. Onu edən sən insansan. Ona görə bizim daxili düşmənimiz bizim nəfsimizdir. Vay o gündən ki, xarici düşmənlə daxili düşmən birləşə. Onda daha da ağır olar. Amma sənin daxilin möhkəm və zəngin olarsa, xaricdən olan sənə təsir etməz. Allahdan diləyək, Allah cümlə şəhidlərimizə rəhmət eləsin. Allah onların ruhlarını bizə duası eləsin. Aramızda qazilərimiz var. Allah onlara acil şifa mərhəmət eləsin. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxlasın. Allahım, etdiyimiz söhbətləri, bu ayət-i şərifələri, hədisləri qəlbimizdə, ruhumuzda təsirli qərar vergin. Allahım, bizlər etiraf edirik, əliboş, üzü qara günahkar bəndələrik. Allah, günahlarımızı bağışlayıb, tövbələrimizi qəbul etməyincə bizi dünyadan aparma. Allahım, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar etkinə. Bizləri dost, düşmən, cəmiyyət, xüsusilə ailə, övlad yanında xəcalətli eləmə. Allah, mərdi namərdə möhtac eləmə. Ölərki günümüzə dək, Allah, hörmətimizi, izzətimizi, qüdrətimizi əlimizdən alma. Bütün müsəlmanlara, xüsusilə Qəzzədə, Fələstində olanlara Allah öz qüdrətində yardımçı ol günən. Müsəlmanlara, İslama, məzhəbə uzanan əlləri məhvin abud et günən. Allahım, bizləri dini İslamda sabit qədəmlərdən qərar ver günən. Allahım, dövrün zamanın imamı, ağamız İmam-ı Zaman əleyhissalamın zuhurunda təcil et günəm. O həzrətin nazılı qəlbini bizlərdən razı qərar ver günəm. Etdiyimiz duaların, söhbətlərin, ibadətlərin qəbuluna Muhammed-u Ali Muhammedə üç ucalı Muhammedi sələvası kirlər.
Başlanmasından ötürü namazlarımızın, ibadetlerimizin, dualarımızın Thank you.